Bu xalq artisti əxlaqsızlığı təbliğ edir. Əvvəllər görmüşdük ki, qeyrətli, xarakterli kişilər başda otururlar, örnək göstərirlərdi. Eləcə də namuslu, iffətli qadınlar nümunəvi olardı. İndi isə sosial şəbəkələrdə söyüşlərlə, əxlaqsızlığı təbliğ etməklə Sevencim öpülə yaxşı bax, yaladım yuttum. Populyarlaşıb özünü qadın kimi aparan Salman adlı Velizarı Azərbaycanın xalq artisti Röya konsertində hörmətli şəxs kimi təqdim edir, ehtiram göstərir. Röya xanım, siz xalq artistisiniz, xalqın kişilərini belə görmək istəyirsiniz. Xalq artisti belə şəxsi reklam edirsə, o bu xalqın artisti olmağa layiqdirmi? Siz bilirsinizmi ki, belələrin təbliğatına çox böyük dəstək göstərdiniz bu addımdan? Siz bu xalqın geninə düşmən kəsilmişsiniz ki, kişilik qalmasın, əhalinin sayı azalsın. Əslində siz də elə soyunmaqla, əxlaqsız danışıqla gündəməyə gəlmişdiniz. Heyf ki, xalq artisti oldunuz. Məhəbbət Kazımov kimi xarakterli əsl kişilər sənətdən adsız getdi. Əslində qəbahət məndədir ki, sizdən xalqın adına layiqli şeylər gözləyirəm. Kaş ki, xalq artisti adı veriləndə ancaq milli mənəvi dəyərlərə, xalqına hörmət edən şəxslər nəzərdə tutulardı. Sizin kimi adamlar xalq artisti olmazdı. Heç utanırsınız, heç qızarırsınız. Mən bunu Röyəyə demirəm ha. Özünüz yaxşı bilirsiniz kimə deyirəm. Həqiqətən də biabırçılıqdır. Həqiqətən biabırçılıqdır. Vallah biabırçılıqdır. Həqiqətən artıq milli mənəvi dəyərlərimizi itiririk. Demək olar ki, itirmişik. Vallah belə şeylər ümumiyyətlə həqiqətən də qəbul edilməzdir. Mən xalqamsa, mən xalqın nümayəndəsiyəm da, mən bir xalqın üzvüyəm. Mən xalq olaraq deyirəm ki, yəni bu mənim artistim deyil. Bu Mədəniyyət Nazirliyinin artistidir. Xalq artisti deyil. Çox təəssüf. Çox təəssüf. O qardaşın dediyi kimi, əgər xalqın artisti olsaydı, yəni belə insanları, belə insanlara dəyər verib onu böyük bir şəxsiyyət kimi təqdim etməzdi. Çox heyf millət, çox heyf. Həqiqətən də itirə-itirə gedirik. Allah səbir versin. Görəsən ay millətim, niyə bu günə qaldıq? Axı bizlər Babəkdən, Cavanşirdən güc aldıq. Nə oldu birdən-birə biz bu qədər dəyişdik? Bizim Azərbaycanı biz belə görməmişdik. Bugün öndə gedirlər velizarlar, baboşlar, onlara dəstək verir bəzi bu başıboşlar. Doğma Azərbaycanı qoyublar yaman günə, hamısını bircə-bircə göndərəsən sürgünə. O üzdən İraqlara dəyər verməyin qəti, belə şeylər uçuruma aparır bu milləti. Axı sizdən uşaqlar nə tərbiyə alacaq? Bəs bu biabırçılıq nə zaman qurtaracaq? Yorulmuşam mən artıq bu mövzudan deməkdən. Amma siz yorulmadınız geyləri izləməkdən. Haray tək mənim deyil, xalqımın harayıdır. Onları izləyənlər onların da tayıdır. Bəs hardadır o vaxt ki at oynadan kişilər? İndi at oynadırlar erkək cinsli dişilər. Bilirsiniz kişilər çoxu indi hardadır? Vətən üçün can qoyub torpağın altındadır. Bir olaq ay millətim, Azərbaycan dardadır. Pul da, hörmət də indi üzdən İraqlardadır. Pul da, hörmət də indi çox təəssüf ki üzdən İraqlardadır.